Kəndə girəndə sizi birinci Ulu Körpü qarşılayır. İllisu Sultanlığı dövrünə aiddir. Ümumiyyətlə kənddəki abidələrin çoxu həmin dövrdür. Bu körpü ilə bağlı hekayələrdə deyirlər ki, ilk tikildiyi vaxtlarda yumurta, sarısım, ağı mı, nəysə elə bir şeydən tikiblər. Sonradan bərpada üstünün daşlar əlavə olunub, sementli hissələri görə bilirsiniz. Adındakı Ulu məsələsi kəndin mərkəzində İllisu məscidi var, o da Ulu məsciddir. Qədim dövrlərdə harda bir obyektdən böyük, əsas obyekt varsa ona deyirdilər Ulu. Məsələn, kəndlərdə balaca məscidlər var, mərkəzdə əsas məscid, cümə məscidi odur, Ulu məscid olurdu. Bu körpü də böyük ehtimalla həmin dövr üçün ən stratejik, ən böyük, əhəmiyyətli körpü olub. Adı elə Ulu Körpü olaraq qalır. Yaxın zamanlarda ətrafında abadlaşdırma işləri görüləcək inşallah. İllisuya gələndə maşını kənarda saxlayın, düşün onun ətrafında gəzin, şəkil çəkdirin. Ondan sonra da bütün otellərə, əksər restoranlara da qalxın xəritəsini paylamışıq. O xəritələrdən götürün, təkcə bu deyil. Bütün görməli yerlər hamısı orada var. Xoş istirahətlər.